وما أرسلنا من قبلك إلا رجالا نوحي إليهم فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. Burada rastlaştığımız çok önemli şeylerden biri. Onu istiyorum. Etraflı izah verirsiniz. O da nedir? Bazen görsen meclisler olur. Orada indi o meclisten sonra faydalanmak için nesiyet olacak, ders olacak. Bəli. Ama bazı kardeşler sizi tembellikten de durup çıkıcıdır. Mənə çox narahat edilen meselelerden budur ki, o hədisçi var. Peygamber sizler üç defa geldi. Bəli. Biri yaxınlaşdı, oturdu, biri həya elədi, üçüncüsü tərk elədi, getdi. Sonra izah verir Allah Resulü sallallahu aleyhi ve sellem ki, o yaxınlaşana Allah da yaxınlaşdı, həya eləyəndən Allah da həya elədi və tərk eləyəni Allah da tərk elədi. Yəni bu əlamət yaxşı əlamətdir, yoxsa pis ki, durub gedir? Şübhəsiz ki, istisnalar... Əlbəttə, pis əlamətdir. Yəni Allah Resulü sallallahu aleyhi ve sellem buna özü cavab verdi. Yəni o üç sinif insanı Allah subhanahu taala yəni onun halını bildirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm onlara vəsf elədi ki, onlardan biri Allah'a sığındı, Allah da ona sığındı. Digəri həya etdi, Allah onu həya etdi. Digəri üz sevirdi, Allah da onu üz sevirdi. Yəni bu yaxşı əlamət deyil. Ona görə həmişə deyirik qardaşlar, əgər bir yerdə dərs varsa və sən bilirsən orada dərs olacaqsa, sənin işin gücün yoxsa qardaş, sən o şeyi tərk edə bilməzsən. Elm məsələn tərk eləmək olmaz. Elm məclisləri insanın təmizlənməsi üçün ən böyük səbəblərdən biridir. Necə hədislərdə gəlir, bu dərslərin birinə keçmiş ki, bu elm məclislərinə bağlı olan dərslərdir. Və insan dərsdən, məclisdən zikr əhlinin yanından qalxar, dərsdən qalxar, sonra ona nida gələr səmadan ki, Allahın bağışlamış qulları olaraq qalxın. Gəlir məclisə, eşidir Allahın rəhməti bürüyü bu məclisi. Mələklər qanadlarla onlar əhatə eləyib, Allahın səkinəti nazir olub qardır. Və sonda dərsdən faydalanıb çıxıb gedir. Və bağışlamış qullarından olur. Allah da onun ən xeyirli ümmət içərisində onlar zikr edir. Yəni ən xeyirli tayfa içərisində, mələklər içərisində zikr edir. Allahın sevimli qullardan olur. Allahın bağışlamış qullardan olar. Bir hala ki Allah da o qulu yad edirsə, xeyirlə yad edirsə bu nə deməkdir? Bu demək ki Allah inşallah onu bağışlayan qullarındandır. Allahın sevdiyi qullardandır. Yoxsa məclisi tərk eləmək, iştirak etməmək üzrsüz, səbəbsiz. Qorxsun ki sən dediyin hədisə daxil ola bilər. Bu da pis məzəmmət olunan bir xüsusiyyətdir, qardaş. Sənin heç bir şeyə, yəni hər şeyə vaxt tapırsan, dərs gələndə vaxt tapmırsan, hansı bu ən xeyirli olan şeydir. Ola bilər, qardaş, yenə deyirəm, vallahi, nəsə eşidərsən, faydalanarsan, günahlara tövbə edərsən və məclisdən təmizlənmiş qul kimi qayıdarsan evvə. Düzdürmü? İnsanın günahdan qayıtması səbəblərinin bir nədir, qardaş, elm məclisləri. Nəsə eşidirsən, ayə hədisi eşidirsən ki, subhanallah, deməli, bunu eləmək olmaz, haramdır. Bax, asi qulların aqibəti necə pis olacaq. Bu şeyləri eşidirsən, sənə təsir edir, qardaş. Məclisdən qalxsan, tövbə edirsən, evə gəldiyin zaman Allahın artıq bağışlanmış tövbə etdiyi qullardan sayılırsan. Belə məclisdən sən özünü niyə məhrum eləsin? Yəni, mən bilirəm deyib getmək lazım deyil. Nə olsun bilirsən? Ola bilər, bəli, sən burada deyilənləri bilirsən. Lakin xatırlatmaq möminlərə fayda verir, qardaş. İnsan bəzən bildiyini belə unudur. İnsan bəzən bildiyini belə unudur. Necə ki, Peyğəmbər s.ə.v. vəfat edəndə Əbu Bəkir minbərə qalxır, xitab edən verir insanlara. Deyir, kim ki Məhəmmədə ibadət edirsə, bilir ki, Məhəmməd ölüb. Kim ki Allah ibadət edirsə, bilir ki, Allah hayyun, lə yəmmud. Allah deyir, ölməz. Və birinci ailələr gətirir ki, yəni sən də öləcəksən və s. Allah Rəsuluna bağlı olan ailələri. Ömrə xalqda bilir ki, sanki deyir, birinci dəfə eşitdiyim ailələrdir. Hamısı bilirdi ki, insan öləcək, heç kəs əbədə qalamaz. Amma artıq unutmuşdular. Niyə? O qəm, qüssə, o kədərdən, o müsibətdən. Artıq unudublar ki, yəni Peyğəmbər də öləcək. Halbuki o da bir bəşərdir, o da gəlir, onun da son gəlir. Deyir, sanki deyir, təzə işlərim, birinci dəfə işlərimdir bu ayələri. Bilən adam da unudur. Bilən adam da qafiliyyət, çünki bilən adam da günah eləmir. Bilir, niyə eləmir? O da eləyir, niyə? Çünki ola bir moment ola bilər ki, həyatında qafillik, zikirdən uzaq olanda günaha meyil eləyə bilər. Oturur, misal üçün, televizorda mənası şeyə baxır. Bilmir, baxma olmaz. Kimdən soruşan deyir, bilirəm də, baxma olmaz. Və niyə baxırsan? Olur insan həyatında elə bir momentdə anlar ola bilər ki, o qafilliyə düşə bilər. Düzdür? Cahilliyə düşə bilər, günaha meyil eləyə bilər. Bunlardan qorunmaz insan neynəmə özünə bir qalat kiməlidir. O qala ya zikirlərdir, ya namazlar, cəmaat namazı, ya da ki, elm məclisləridir. Və ən çox fayda verən şeylərin biri də elm məclisləridir. Çünki Allahın dini xatırlanır. Dindən, sənə məsələn, sən zikirlər eləyirsən, gündəliyədiyin zikirlərdir, lakin sən məclislərdə
eşitmədiyin şeyləri eşidirsən, Allahın ayələrini, hədislərini eşidirsən, din haqqında yeni məlumatlar yaranır və ya təkrarlanır sənin üçün, eşidirsən, misal üçün, hər hansı bir günaha meylin var idi, eşidirsən, o günahın pis aqibətini həmən tövbə edirsən, düzdür, təkrarlanır, səndəki biliklər təkrarlanır və sən Allaha daha yaxın tanıyırsan, daha yaxşı tanıyırsan, bu sənin günahlardan qayıtmağa səbəbdir, sən də məclisə qoyub çıxıb gedirsən, elm məclisini tərk edib gedirsən, qardaş. Vallahi deyirəm, yəni hər hansı bir süfrədə oturmaqdansa, tək ifrat iftar süfrəsidir, yığışmış dalınca dərsdir. Sən iftar süfrəsindən gəlmə dərsə gəl, o daha yaxşıdır. Gəlmə iftar süfrəsindən, vacib deyir ki, evində deyə bilərəm də, amma dərsə gəl iştirak elə. Sən gəl iftar süfrəsindən, məsələn iftardır və yaxud da ki, nə bilim, əqiqdir, toydur, gəlir, yer içir, çıxır gedir, dərs gələndə çıxır gedir. Vallahi sən ondansa elə əqiqin axırına gələrdin, yeməkdə gəl iştirak eləmə əqiqdə. Amma dərs vaxtında nə qədər yeyəcək? 1 saat yeyəcək də misal üçün, düzdür? Və ya iftar süfrəsidir. Nə qədər çəkir? Yarım saat. Nə qədər yeyəsən, nə qardaş? Xüsusən ac olursan, ac olanda insan az yeyir. Bütün gün az qalmışsa mədə boş, nə qədər bir boş qab yeyəsən, onu artıq yeyəsən ki. Sən bir stəkan su qurtardı. Sən ondan sonra iftara gecik gəlmə. Nə bilim, o toy yeyə bilməsən gəlmə. Misal üçün deyirəm, indi toya gəlmək vacibdir. Lakin elmi öyrənmək də vacibdir. Sən ondan sonra əgər səndə seçim olsa, sən ondan sonra elə elməsən gəl, qardaş. Gəlib iftar süfrəsində iştirak eləməkdənsə, nə bilim, əqiqdə iştirak eləməkdənsə, gəl ondan sonra elmdə iştirak elə, elməsində. Çünki bu sənin daha çox buna ehtiyacın var. İnsanın, necə ki, İmam Əhməd və digərlərdir, sələflərdir, insanın deyir, gündəlik yeməyə ehtiyacı nə qədərdir? Gündə 2 dəfə, 3 dəfə. Düzdür? Lakin elmə olan ehtiyacı ölənə qədərdir, həmişədir. Həmişə. Sənin hər bir halında, anında sənin elmə ehtiyacın var. Üzr istəyirəm, əkram akumullah, ayaq yoluna gedir, sənə elmə ehtiyacın var. Allah, ayaq yoluna girməkdə belə sənin şəri elmə ehtiyacın var. Hansı ayaqla girəcəm, hansı ayaqla çıxacam, hansı əllə yuyacam, necə yuyunacam. Ən aşağı şey ayaq yoldur, misal çəkirəm, onda belə sənin şəri elmə ehtiyacın var. Bir də görsən, qardaşlar sual verirəm, sən o suallardan birini deyim, misal üçün. Yəni, belə bəhsiz sualı. Zikirləmək istəmirəm. Elə sual, elə adi sual verir ki, qardaş, görürsən ki, demək bunun, gör, nə qədər elindən uzaq düşüb ki, bu hələ bu sualın cavabını bilmir. Elə bəsit sualdır ki, elə bir sualdır ki, o verilməsə ondan yaxşıdır. Belə suallar çox gəlir. Adam ad günün keçirməyə deyir, olar ki, şəkilim, olmaz ad günlərində. Olmaz əlbəttə. Və yaxud adam bilmir, ayaq yoluna sağla girsin, solla girsin. Yuyunanda sağ əllə yuyunsun, solla yuyunsun. Çıxanda hansı zikir bilmir. Amma məclislərdə, şənliklərdə, əyləncələrdə birinci səhvdədir. Gecikməz. Elm məclisi gələndə yoxdur. Qardaş, ondan sonra sən bu elm məclisdən gəl. Nəinki o əyləncə mərkəzləri deyib gülmək, nə bilim. Onların da yeri var. Demirəm, indi hər şey dediyim kimi, əqiqə gedmə, toya gedmə, nə bilim. Ola bilər, sən dincə istirahat edə bilərsən, ailələ getin arası istirahətə. Mən demirəm, o şeylər olmaz. Lakin qardaş, sən o şeylərdən geri qalmırsan, amma elm məclislərindən həmişə arxadasan, geridəsən, vücudun görsənmir. Sən dini və hadir öyrənəcəksən, qardaş. Düşəcəksən, bir dənə səhralığa su yoxdur. Neyini deyirsən? Bilmir. Düşüb bir yerə gedib, maşın xarab olub. Bilmir, dəstəman cəzasın, zəng edir. Birdən kontrol olmasa, şəbəkə olmasa, neyini deyirsən? Namazı qılmayacaqsan. Gözləyirsən ki, gəlim çatım mənzilimə, sorum qılım. Qafillik, cahillik. Səbəb, elm öyrənməmək, elm məsələn iştirak eləməmək, özündən xeyir istəməməkdir. Mən demirəm, indi hamımız alim olaq. Olsaq nə gözəl. Amma alim olsa nə gözəl. Bax, indi bu olmuruqsa, qardaş, alimlərin sayı da azdır. Biz də olmuruqsa, haqqı ilə elm tələbəsi ola bilmirsiniz, amma özümüzə lazım olan gündəlik elə bilməliyik, ay qardaş. Yəni deyirəm, vallahi, elə bəsit suallar gəlir, deyirəm ki, bu indiyənə kimi, məgər bir dənə dərsə qulaq asmayıb ki, bu sualın cavabını bilmir. Adam şoka düşür ki, vallahi, yəni bu heç vaxt bir dəfə dərsə qulaq asmayıb, bu xəbər yoxdur dünyadan. Elə suallar gəlir, qardaşlar, dəhşətə gəlirsən, vallahi. Mən sual vermək ayıb deyil. İnsan dilini öyrənməsi, sual verməlisən. Düzdür, kim, iki nəfər elm öyrənməz, kim? Bir təkəbürlü olan, bir də utanan. Sual vermək utanır, vermir. Mən demirəm sual vermə. Sual ver. Lakin sən sual verin halından görsən, gör bu nə gündədir. Soruşsan, neçə namaz qılsan, deyəcək qardaş, 5 ildir, 10 ildir namaz qılılam. Amma hələ də bilmir ki, misal üçün, ayaq yoluna girəndə hansı ayaqla girmək lazımdır, hansı əllə yuyunmaq lazımdır. Və
Və yaxud da ki, qibləyə çönmək lazım yoxsa yox. Qüsu alanda qibləyə çönməsən, çevrilməməsən. Heç bir adiyyəti yoxdur qüsu alanda qibləyə çevrilməməsən. Harası sən çevirir. Qüsularsan da namaz qılmırsan ki. Nəyəm, elə adi suallar gəlir qardaşın, sən ki, çox yəni, heyfsənirsən. Ola bilər kimsə təzədir, indi ona üzr gətirdik. Lakin həmcə təzə qalıb o demək deyilsən, elə həmcə təzə qalıb, həmən təzəyəm. Ömər Radiyallahu anh deyir, sual verənin hansı səviyyədə olduğunu bilirsən. Onu da sualdan görsənir də səviyyədə qardaş. Sualdan səviyyə görsənir. Yenə deyirəm, insan təzə ola bilər. Bugün 5 gün, 10 gün, 20 gün namaz qılandı. Lakin sən bu aldı qala bilməsən, axı özləmə qardaş. Sənin gündəlik ibadətlərin var da qardaş, sən bunu bilməlisən. Namaz qılırsan, nə bilim, zikir edirsən. Ayaq yoluna girib çıxırsan, çimirsən, evlisənsə təmiz, evliliyin də öz əhkamları var kişi-qadın münasibətlərində. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə hər şeyi öyrədib, hər şeyi. Hətta ayaq yoluna girməyi belə. Ən aşağı olan şey nədir, onu da bizə öyrədiblər. Bəli. Bu namaz, hər namazdan sonra sünnə və yaxud fərz mütləq deməlisən, əstəğfirullah, əstəğfirullah, əstəğfirullah. Onun düzü, sünnədə ixtilaf gəlir, amma sən ki, fərzlərdə deyilsən, sünnələrə aid deyil. Fərz namazdan deyilir, amma sünnələrdə gəlmir, varid deyil olmuyor inşallah. Fərzlərlə kifayətlənirsən. Yəni, sualdan suala keçir. Yəni, sual inşallah ki, aydın oldu qarşı cavab. Hər bir müsəlman çalışıb o hədisə düşməkdən qorunmalıdır. Çalış, həyə eləyib oturanlardan ol. Məclisdə oturub, özü yer tapanlardan ol. Nəinki, üz çevirib gedənlərdən olmaq lazım deyil. Yoxsa Allah qorusa, heç kəs öz əməlinə arxayın olmasın ki, məndə filan əməl sahibiyəm, mən maşallah namazlarda, məclisdə, qabaq səhvlərdəyəm, mən zahiri görünüşümdə, əlhəmdülillə, Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsini yerinə yetirirəm, cümə namazları yerində filan. Amma qardaş, elə anlar ola bilər ki, bir dənə o əməllə Allah səndən üz çevirə bilər. Allah, heç kəs, onu hədisdə gəlir ki, insan axşam mömin kimi yatır, səhər kafir kimi oyanır. Səhər mömin də axşam kafir kimi gecəliyir, Allah qorusun. İnsan öz əməlinə arxayın olmasın. Elə bir əməl eləyər ki, Allah qorusun. Sonu gedib pis nəticələnər. Cəhənnəm əhlinin əməlini eləyər, Allah qorusun.